Peşə, orta ixtisas və ali təhsil haqqında dövlət sənədi və son 60 ay ərzində ən azı 24 ay əmək stajı olan və Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində əmək müqaviləsi əsasında işləyən şəxslər Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssis hesab edilir. Həmin mütəxəssislərin əmək müqaviləsi bağladıqları işə ötürən işğaldan azad edilmiş ərazilərdə vergi sotunda olduqda, mütəxəssislərin əmək müqaviləsi üzrə iş yeri işğaldan azad edilmiş ərazilərdə yerləşdikdə və onlar işğaldan azad edilmiş ərazilərdə məskunlaşdıqda güzəştlərdən və imtiyazlardan istifadə etmək hüququna malikdirlər. İşğaldan azad edilmiş ərazilərdə işləyən mütəxəssislərə əsas və əlavə məzuniyyətləri müddətindən asılı olmayaraq 5 təqvim günü müddətində əlavə məzuniyyət verilir. Bu şəxslərə əmək münasibətlərində güzəştlərin, imtiyazların və əlavə təminatların müəyyən edilməsi ayrı-seçkilik hesab edilmir. Əmək hüquqlarınızı öyrənin və tələb edin.